ekskluziv olarak vid.asayt için. Alo? Alo. Hanım, ben ona göre zorlanmış. Artık çok geçti. Geçsin boy geçsin, nele peşman olacağım. Geçsin boy geçsin, nele peşman olacağım. Ne bilir ele etsin, nele peşman olacağım. Resim. Eşitim taşımın kalın, başka bir kızın sesin. Bilirim ki gitmeyip yanındadır bilsin. Asif Production təqdim edir. Geçsin, geçsin. Geçsin, oy geçsin, nələ peşman olacaq. Geçsin, oy geçsin, nələ peşman olacaq. Ne bilir, nələ etsin, nələ peşman olacaq. Vid.az. Baxıram sevənlərə, çəkirəm qəm kədəri. Ürəyim parçalanır, sanki içmiş səhəri. Olmamır ki axı, nədir sevmək sevsin. Geçsin, geçsin. Geçsin, boy geçsin, nələ peşman olacaq. Geçsin, boy geçsin, nələ peşman olacaq. Nə bilir, elə etsin, elə peşman. Sən onu tərk elədin, düşünmədin onu yəsin. Geçsin, geçsin. Geçsin, boy geçsin, nələ peşman olacaq. Geçsin, boy geçsin, nələ peşman olacaq. Nə bilir, elə etsin, elə peşman olacaq. Nə bilir, elə etsin, elə peşman olacaq. Elə peşman olacaq. Arif Production. Düşünüb attım atkinən, mən ona çox demişəm. Bilirəm ki qaydacaq, amma ona yox demişəm. Demişəm, mən demişəm, küsünsə qoy küsün. Geçsin, geçsin. Geçsin, qoy geçsin, nələ peşman olacaq. Geçsin, boy geçsin, nələ peşman olacaq. Nə bilir, elə etsin, elə peşman olacaq. Nə bilir, elə etsin, elə peşman olacaq. Elə peşman olacaq. Download from vid.az.